dünyanın ən soyuq nöqtələri və orada yaşam mücadiləsi. Videomuza keçməmişdən əvvəl kanalımıza abunə olun və videonu like edin və aşağıda şərh bölməsində öz fikirlərinizi bildirin. Dünyanın elə nöqtələri var ki, orada temperatur mənfi 50 dərəcədən başlayıb mənfi 93 dərəcədə bitir. Təsəvvür edirsiniz, amma həmin diyarlarda insan da yaşayır. Üstəlik sizin bizim kimi normal həyat tərzi ilə o torpaqları bir tanıyaq. 600 nəfərlik kənd, mənfi 58 dərəcə temperatur və cəmi 3 saat günəş. Öncə haqqında çox danışılan Rusiyadakı Aymakın kəndindən başlayaq. Burada qış aylarında havanın temperaturu mənfi 52, mənfi 78 arasında dəyişir. Bu kənddə 600-ə yaxın insan yaşayır. Kənddə orta temperatur mənfi 47 dərəcədir. Bir məktəb və sağlamlıq ocağının olduğu Aymakonda qış aylarında elektrik cihazlarından demək olar ki, istifadə etmək mümkün olmur. Kəndlilər at və maral əti ilə qidalanır. Kömür və odundan istifadə edilir. Aymakonda qışda ancaq 3 saat günəş görünür. Məktəblərdə ancaq mənfi 52 dərəcədən aşağı temperatur olsa tətil elan edilir. Kənddə yay aylarında turistlər gəlir. Kəndlilər məhz bu zaman əldə etdikləri gəlirlə qışa tədarük görürlər. Aymakonda hava şəraiti nə qədər pis olsa da kəndlilər burada yaşamaqdan məmnundurlar. Yay aylarında havanın temperaturunun 30 dərəcəyə qalxması anormal hal kimi qəbul edilir. Əslində, Aymakon donmayan su deməkdir. Kəndin adı ironik olaraq belə adlandırılıb. Bura daha soyuqdur. Mənfi 93 dərəcə olan yer. Erm adamları inkişaf etmiş pH texnologiyası sayəsində mənfi rekord temperaturu müəyyənləşdiriblər. Dünyanın ən soyuq məntəqəsinin temperaturunun mənfi 93.2 dərəcə Selsi olunması kosmosdan pH vasitəsilə müəyyən edilib. Təxmin olunduğu kimi bu Antarktidanın mərkəzində yerləşən və təxminən 4000 metr yüksəliyidəki Dome Fuji dağıdır. Burada havanın nisbətən mülayim keçdiyi zaman temperatur mənfi 91 dərəcə ətrafında qeydə alınıb. Buradakı soyuq hava bir neçə dəqiqə ərzində insanın gözlərini, burnunu, hətta ağciyərlərini belə dondura bilər. Odur ki, tədqiqatçı alimlər inkişaf etmiş pH texnologiyası sayəsində temperaturu müəyyənləşdiriblər. Bildiyimiz kimi, əvvəlki rekord mənfi 89.2 dərəcə aşağı temperaturda məhz Antarktidada qeyd alınmışdı. Qeyd alınan yeni rekord Alyaska və Sibirdə olan mənfi temperaturdan 50 dərəcə, Grenlandiyada isə mənfi 30 dərəcə daha soyuqdur. İldən ilə soyuq yerlərin siyasi dəyişir. Məlumat üçün bildirək ki, bundan əvvəlki ən mənfi temperatur Rus alimləri tərəfindən Antarktida qitəsində 1983-cü ildə ölçülmüşdü. Həmin yerdə havanın temperaturu 89 dərəcə idi. Əvvəlki ən soyuq nöqtə 89.2 dərəcə ilə yenə Antarktidada təsbit edilmişdi. Bu dərəcə 1983-cü il iyulun 21-də Rusiyanın Vostok bazasında aşkarlanmışdı. Antarktidada tədqiqatçıların müəyyən etdiyi ən soyuq hava qaranlıq bir qış gecəsində yüksək nöqtələrdə tapılmışdı. Tədqiqatçılar Guinness-in rekordlar kitabının bu dərəcəni qeydə almasını istəyib. ABŞ-ın beynəlxalq Qar və Buz Məlumat Mərkəzindən Tetsi Kambos sonraki illərdə əsl dərəcəni müəyyən edəcəklərini açıqlayıb. Skambos daha sonra bunları söyləyib. Əminliklə deyə bilərəm ki, dünyanın ən soyuq nöqtəsinin harada olduğunu və niyə həmin yerdə olduğunu bilirik. Buralarda yaşamaq ürək istəyir, amma rekord həddə çatması da soyuq havası ilə dünya üzərə hesablamalarda özünə yer tapan məkanlar var. Onları sıralayaq. Nordsi stansiyası yer kürəsinin ən soyuq bölgələrindən biri Grenlandiyadır. Buna baxmayaraq tarixi olaraq Avropanın bir parçasıdır. 1954-cü ilin 9 yanvar günü Nords Şimal Buz Araşdırma Stansiyası mənfi 66 dərəcə soyuqluq təsbit etdi. Sınaq,
Kanadadakı Snak qəsəbəsində ortalama hava mənfi 30 dərəcədə dəyişir. Qitənin ən soyuq yeri olan bu qəsəbədə görülən ən aşağı temperatur isə mənfi 63 dərəcədir. Snak soyuğu tam mənası ilə yaşayır. Buna ən yaxşı nümunə havada bəzən buxar. Buna frozen breath deyirlər ki, donmuş nəfəs mənasını verir. Bir sonraki digər soyuq şəhər isə Yakutsk'dır. Yakut'un Sibirin və dünyanın ən soyuq şəhəri olan Yakutsk'ın ortalama temperaturu mənfi 50 dərəcə 200 min əhalisi olan şəhərin sakinləri avtomobillərini çox vaxt açıq buraxırlar və evə dönə bilmək üçün yenə bu şəhərdə eynək taxmamanız mövzusunda xəbərdar edilirsiniz. Çünki eynək dərinizə yapışır və çıxarmaq istədiyinizdə isə sizə əziyyət verir. Yakutsk'da yaşayanlar axşam astıqları paltarları səhər donmuş tapırlar. Digər bir soyuq şəhərimiz isə Verkhoyansk'dır. Yakutsk'da 8 gün məsafədə olan Verkhoyansk şəhərində hava ortalama mənfi 49 dərəcədir. Sərt qış dövrlərində isə temperatur mənfi 72 dərəcəyə qədər düşə bilir. Verkhoyansk Yakutsk'dan sonra ikinci ən soyuq şəhərdir. Verkhoyansk'da nəqliyyat həqiqətən çətindir. Belə ki, ətrafda heç quru yolu yoxdur. Digər bir soyuq şəhərimiz isə Vostokdur. Cənub yarımkürəsinin ən soyuq bölgəsi Antarktidadadır. Bu bölgədəki Rus Araşdırma Mərkəzi Vostok İstansiyası 21 iyul 1983-cü ildə bölgədə mənfi 89.2 dərəcə soyuqluq qeydə alınıb. Sizdən əməyin qarşılığı olaraq videomuzu bəyənməyi, videonu paylaşmağı, kanala abunə olmağınızı xahiş edirik. Bu cür videolar davamlı olaraq kanalda yer alacaq. Siz də bizim kanala abunə olaraq bu cür videolardan faydalanabilirsiniz. Bizi izlədiyiniz üçün minnətdarım.